Kamal müəllimin qardaşı Şavran rayonunda Mavin işləyir. Ona arxayın olaraq bizim başımıza bu oyunları gətirir. Heyvanlarımızı rahat aparıb getməyə bizə mane olur. Ərazini bizim əlimizdən alıb öz qohumlarına verir. Mən də həmin sözü təsdiq edərək deyirəm ki, öz qohumlarına əyənləri bu günləri o sahəni 500 manata verirsə, bizə 2000 manata deyirlər. Xahiş edirəm bu işdə bizə kömək göstərin. Heyvandarlıqla məşğul olan bir qrup Quba sakini Kanal 13-ə müraciət ünvanlayıb. Sakinlərin sözlərinə görə onlara məxsus olan torpaq sahələri əllərindən alınıb və həmin ərazilərə heyvanlar buraxılmır. Şikayətçilərin bildirdiyinə görə onlara problemi yerli bələdiyyə sədri yaradır. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Quba rayonunun Söyüb bələdiyyəsi bizim yaylağımız olan yeri bizə vermir. Deyir, mən kimək istəsəm ona verəcəm, neçə istəsəm ona verəcəm. Bizə köməklik eləməyiz, xahiş edirik. Bizim əlimizdə hələ şəhadətnaməmiz ola-ola, şəhadətnaməmizin vaxtı hələ qutarmaya-qutarmaya bizim bütün sənədlərimizi əlimizdən alır. Deyir ki, mən nə istəyirəm, onu eləyəcəm. Bizim 486 baş qohum, əqrəbə, nəsil yığışmışıq, bütün malımızı topalayıb Quba rayonuna yaylığa aparırıq. Bizim yaylağımızı əlimizdən alır, deyir, vermirəm. Kimə istəsəm, ona verəcəm. Hətta dəfələrlə müraciətimizə baxmayaraq, Hacıbanam əllim belə bir fikir irəli sürür ki, bu təxribat adlandırmaq olar. Biz öz tərəfimizdən bunu təxribat kimi qiymətləndiririk ki, dəfələrlə müraciətimizə baxmayaraq ki, Quba rayonunun sakinləri Hacıqabul rayonunda gün-qış otlaq sahəsində istifadə edirlər. Biz də yaylaq kimi Quba rayonunun Söyüb bələdiyyəsindən şəhadətnamə əsasında götürdüyümüz torpağın hələ baxmayaraq ki, müqavilənin vaxtı bitməyib. Biz dəfələrlə müraciət eləmişik və müraciətimizin qarşısında o bizə deyir ki, bu Quba vətəndaşlarına aiddir bu torpaq. Biz fikrimizi bildirəndə ki, Quba sakinləri 30 min hektar Hacıqabul rayon ərazisində, qış otlaq sahəsində yerləşiblər. Deyir, gedin onları qovun, çıxardın. Bu torpaq Qubalılara məxsusdur və Qubalılar istifadə eləyəcək. Hacıqabulda olan Quba sakinləri, o sizin özünüzün savadsızlığınızdan, qorxaqlığınızdan, onlar da gedib oranı tutub zəbt kimi istifadə eləyirlər. Xahiş edirik, cənab prezident, bizim malımızı, heyvanımızı yaylaq qış otlaq sahəsində bugünkü gündə demək olar ki, bağlı şəraitində saxlayırıq. Amma yaylaqsız, yəni keçinə bilmirik. Yəni Hacıqabul ərazisi heyvanlar üçün çox isti olan bir yer. Cənab prezident, yenə sizdən xahiş edirik. Həmin dediyimiz bələdiyyə, Hacıbala adlı bələdiyyə bu bütün yaylaqları öz qohum əqrəbəsinə verir. Öz qohum əqrəbəsi, hətta keçən illəri qohum əqrəbəsinin biri bizə 3500 manata arendiyə vermişdi. Torpağın qiyməti 1000 manat ola-ola bizə torpaq alveri eləyirlər. Öz qohum əqrəbəsi arasında bölürlər bütün torpaqları ki, öz qohum əqrəbəsi qazansın, bizə 3500 vermişdi. Bu illəri həmin qohum əqrəbəsi yenə də bizə qiymət qaldırma 5000 demək istədi, biz razılaşmadıq, dedik yox. Biz qanunun çərçivəsində bu torpaqları köhnə şəhadətnaməmiz ola-ola, şəhadətnaməmizin vaxtı qutarmaya-qutarmaya biz öz torpağımızda şəhadətnaməmizin vaxtını uzadacaq qanun çərçivəsində ki, yenə də 15 illik müqavilini bizə versinlər. Mən vilayət Eyvazova müraciət edirəm ki, cənab nazir, indi hər kəsin arxası ola bilər, hər kəsin köməyi ola bilər. Həmin bu Hacıbala müəllimin qardaşı Şavran rayonunda Mavin işləyir. Ona arxayın olaraq bizim başımıza bu oyunları gətirir. Heyvanlarımızı rahat aparıb getməyə bizə mane olur. Ərazini bizim əlimizdən alıb öz qohumlarına verir. Mən də həmin sözü təsdiq edərək deyirəm ki, öz qohumlarına əyənləri bu günləri o sahəni 500 manata verirsə, bizə 2000 manata deyirlər. Xahiş edirəm bu işdə bizə köməklik göstərin. Hətta bir qardaşı oğlu Qonaqkənd, Quba rayon Qonaqkənd bölməsinin rəisi işləyir. Qonaqkənd bölməsinin rəisi həmin o Söyüb kəndi o ərazidə yerləşir. Deyir, mən nə istəsəm, hansı formada istəsəm, mənim qanunum qanundur. Mən nə desəm, Hacıbala mənim əmim onu deyəcək, kim istəsəm burada qoyacam. Hacıqabul cəmatın vaxşı qoymayacam bu ərazidə. Kimə də gedib müraciət eləyirsiniz, eləyin. Bizim hər tərəfli arxamız da var, sözümüz də kəsərlidir.
Yani siz Hacıqabul vətəndaşsınız, gedin Hacıqabul ərazisində yerləşən qışlaq sahəsindən Quba sakinlərini çıxarın. Açıq-aşkar bu bir təxribatdır. Yani bir iki gündə bizim ölkəmizdə iki rol oynaya bilərmi? Bizim bir prezidentimiz var. O da İlham Əliyevdir. Biz onunla bərabər ona arxalanaraq heyvan qaranın artırılmasında, təsərrüfatın artırılmasında, yani her bir işdə biz nəfər deyirlər, işlərimizi görən adamlar bizə niyə görə mane olurlar, nə məqsədə? Yani burada iki tirəlik qoyurlar, Quba rayonu, Hacıqabul rayonu. Bu nə deməkdir? İmkandır, imkandır Qubalılar bizim yerimizə heyvan saxlayacaq, imkandır biz də yeylağa gedib onların yerində. Yani bu sənin mənim yerim diyor, bu hökumətin yeridir. Xalqımız, hamımız hökumətin adamı yox. Biz hara gedməliyik, harada saxlamalı bu heyvanları? Onda belə çıxır ki, bunların sırf məqsədi rayonlar arasında Azərbaycan Respublikasının vətəndaşlarını bir-birinə qırdırmaq. Xahiş edirik prezidentimiz, bizə köməkliyə edəsiniz. Ümidimiz prezidentədir. Sağ olun.